burada gördükləriniz könüllərdən ibarət olan dəstədir. Onlar Qarabağ torpaqlarını düşməndən azad etmək üçün canlarını qoyan igid qəhrəmanlarımızdır. Qısa bir zamanda sücahət göstərdilər və torpaqları terrorçu ermənilərdən azad etdilər. Azərbaycanın üç şəhri bayrağını bütün Qarabağ torpaqlarında saçdılar. Eləcə də Laçın rayonunda üç şəhri bayrağımız dalğalanır və Qarabağ sevgisini bizimlə bərabər paylaşmağı özlərinə borc bildilər. Kiçi bizim qarşı hər kəsə salamlarını göndərdilər. Tanrıdan sizlərə can sağlığı və uzun ömür arzulayırıq. Azərbaycan əsgəri. Bundan xəbərat saytının rəhbəri olan Tural qardaşımıza. Tural Əliyevə salam göndərir, jurnalist. Qarabağ Azərbaycandır. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Allah bütün ordumuzu, bütün əsgərlərimizi, yaralı olanları qorusun. Amin. Səbr versin ailələrinə. Amin. Laçından bütün hər kəsə, Azərbaycanın bütün bölgələrinə salam göndərir. Hər kəsə salam olsun. Salam olsun. Salam. Laçından Azqabıla salam olsun. Laçından Şirvana salam olsun. Laçından Bəsmələ salam olsun. Laçından Ağcabədiyə salam. Laçından İmişliyə salamlar. Laçından Ağcabədiyə salamlar. Laçından Salyana salamlar. Laçından Azqabıla salamlar.